Birinci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə verən və digər cinayətləri törədən Ludvik Mkhitaryan və Alyosha Xosrovyanın cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Yasamal rayon məhkəməsinin inzibati binasında hakim Elbəy Allahverdiyevin sədrliyi ilə baş tutan prosesdə sənədlərin tədqiqi mərhələsi keçirilib. İstintaqla müəyyən edilib ki, Ludvik Mkhitaryan millətçi ermənilərdən ibarət silahlı qrupların fəaliyyətində iştirak edib. 1991-ci il iyul ayında Xocalı şəhəri yaxınlığındakı Ballıcı adlandırılan meşədə girov götürüb qanunsuz olaraq azadlığı məhdudlaşdırılan Azərbaycan vətəndaşına. Həmçinin 13 sentyabr 1999-cu il tarixində Göranboy rayonunun Tapqaraqoyunlu kəndi ərazisində girov götürülərək İrəvan şəhərinə gətirilən və hərbi hissələrin birində qanunsuz saxlanılan mülki şəxsə Ermənistan xüsusi xidmət orqanlarının əməkdaşları tərəfindən sorğu-sual edilən zaman tərcüməçi kimi iştirak edərkən işgəncə verib. Ludvik Mkhitaryan tərəfindən daha 11 nəfər əsir götürülüb. Azərbaycan vətəndaşının müxtəlif vaxtlarda Xocavənd və Ağdərə rayonları ərazisində, Şuşa həbsxanasında və İrəvan şəhərində qanunsuz saxlanıldığı yerlərdə döyülərək müxtəlif xarakterli işgəncələrə məruz qaldığı və Müdafiə Nazirliyinin ən sayılı hərbi hissəsinin hərbi qulluqçusunun avtomat silahdan atəş açılaraq öldürüldüyü müəyyən edilib. Aparılan istintaq tədbirləri nəticəsində Ludvik Mkhitaryanla birlikdə azərbaycanlılara qarşı amansız rəftar edərək onlara işgəncələr verən Ermənistan Respublikasının vətəndaşı Alyosha Xosrovyanın da cinayət əməlləri ifşa olunub. İstintaqla onun 5 nəfər azərbaycanlıya əsirlikdə olduqları müddətdə işgəncə verməsi, onlarla qəddar və qeyri-insan rəftar etməsi müəyyən edilib. Prosesdə zərər çəkənlər də dindirilib. Onlar 28 il keçsə də verilən işgəncələri unutmadıqlarını bildirdilər. Məhkəmə zalında da, iclasında da dedim ki, yəni üstündən uzun müddət keçməyinə baxmayaraq, hər gün, hər zaman o kadrlar bizim gözümüzün qabağındadır və mən göz yaddaşı deyilən bir şey var. O göz yaddaşında mən əgər bir adamı gördümsə, heç o mənim yadımdan çıxmır. Və istintaq dövründə də şəkil təqdim edən kimi mən dedim ki, bu Lyoxadır, bu birisi də Lyoxadır. Şuşa türməsində mənim ölkəm döyüblər, qolumu sındırıblar, qılçamı sındırıblar, qabırqalarımı sındırıblar, gözümü çıxardıblar və baş qapağımı elə bir ki, o abidənin açılışında turbayla vurmuşlar, baş qapağım partlamışdı, gözümü də çıxartmışdılar orada. Həmişəki kimi ermən öz hiləsini, öz deyir də, öz yalançılığını bildirir. Yəni güya ki o bizi tanımır. Halbuki o bizi lap yaxşı tanıyır. O halbuki biz orada gördüyümüz onların o işgəncələridir, onların o bizə qarşı o rəhimsiz hərəkətləridir. O bir sözlə insana layiq olmayan hərəkətlərini heç vaxt unuda bilmər. Dəmirlə, armaturla, dubinkayla, üstündə dubinka sındırıblar. Halbuki mən dubinkası sınmağını orada görmüşəm ki, o belə birdim, o sınanda yerə düşür, ayılamaq, onun içində tros olur, sallaqlı vəziyyətdə qalır. Onu da görmüşəm, dubinkanın içində nələr olur. Onlar haqqında cinayət məcəlləsinin işgəncə, müharibə qanunlarını və adətlərini pozma, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr və ya qruplar yaratma, dövlət sərhədini qanunsuz olaraq keçmə və digər maddələri ilə nəzərdə tutulan cinayətləri törətmələrinə əsaslı şübhələr müəyyən edildiyindən onlara həmin maddələr üzrə ittiham elan edilməklə, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Proses iyunun 28-də davam edəcək.